Oktyabrın 24-də gündüz saatlarında cəbhənin Qubadlı istiqamətində Ermənistan hərbi hava qüvvələrinə məxsus döyüş təyyarəsi Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən məhv etdi. Bu barədə Müdafiə Nazirliyi özünün rəsmi internet səhifəsində məlumat paylaşıb. Müdafiə Nazirliyinin ikinci bir məlumatında isə deyilir ki, oktyabrın 24-də saat 15:25 radələrində Ağdərə rayonu istiqamətində uçuş keçirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatı hava hücumundan müdafiə bölmələrimiz tərəfindən məhv edildi. Ümumilikdə isə cəbhədə ordumuzun uğurlu əməliyyatları davam edir və bütün əməliyyat şəraitinə nəzarət ordumuzun əlindədir.